Anladım. Anladım. Yok. Ya. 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 Hörmətli izləyicilər, Sumqayıt yolunun 10-cu kilometrində ağır yol nəqliyyat hadisəsi baş vermiş. Nəticə itibarilə Hyundai markalı avtomobil avtobus sərnişin yük avtobusuna çırpılmış. Nəticədə çox sayda xəsarət alanlar və bir nəfər isə ayağı qırılmışdır. Hadisə yerinə Bakı Dövlət Yol Polisinin əməkdaşları də təcili tibbi yardım briqadası gəlib çıxmamışdır. Çökməyədir, bir daha maşını çeydir, haqlasın.